Bugün Beynəlxalq Mətbuat Mərkəzində İntellik Araşdırmalar Mərkəzinin təşəbbüsü ilə kütləvi informasiya vasitələrində Azərbaycan dilinin işlənməsi, qorunması və inkişafı mövzusunda seminar keçirilib. Seminarda Mətbuat Şurasının idarə edən üzvləri, Azərbaycan Milli Elmlər Akademiyasının dilçilik institutunun əməkdaşları və jurnalistlər iştirak edib. Tədbirdə ilk çıxış edən azadinform.az saytının baş redaktoru Mətbuat Şurasının idarə edən üzvü Niyaz Niftiyev tədbirin mərkəz tərəfindən həyata keçirilən layihə çərçivəsində baş tutduğunu dilə gətirib. O bildirib ki, layihənin icrası müddətində mətbuatda mağazaların adında dilçilik normalarının pozulması ilə bağlı monitorinqlər aparılıb. Kaspi qəzetində bu mövzuda 12 yazı çap olunub. Niftiyev söyləyib ki, dil qaydalarının pozulması ilə bağlı həm saytlarda, həm də televiziya, həm də qəzetlərdə problemlər var. Dilçilik İnstitutunun monitorinq şöbəsinin müdiri Sevinç Əliyeva söyləyib ki, televiziya saytlara yeni əməkdaş gəldikdə özü ilə yeni nitq gətirir. Ən böyük problem nitq mədəniyyətinin aşağı səviyyədə olmasıdır ki, bu da mütaliə ilə bağlıdır. Aparıcı televiziyada düzgün tələffüz forması nümayiş etdirməlidir. Çünki onlar evlərə birbaşa canlı təsir vasitələridir. Mətbuat Şurasının sədri müavini Müşfiq Ərəsiyəli isə bildirib ki, bu cür tədbirlərin keçirilməsi Mətbuat Şurasının işinə dəstəkdir. Sədr müavini qeyd edib ki, hazırda dünyada gün ərzində istehsal olunan informasiya ötən 5 il ərzində istehsal olunan informasiya ilə eyni həcmdədir. Lakin dilin korlanmasına, onun qrammatikasına, leksikasına toxunmaq olmaz. Bugün müasir jurnalistika fəaliyyəti var. Əvvəllər uzun şəkildə ifadə olan məsələ indi qısa şəkildə cəmiyyətə çatdırıla bilər. Televiziyalarda vəziyyət bərbaddır. Televiziyalarda, şov proqramlarda çox böyük və ciddi problemlər mövcuddur. Bu problemlərin qaldırılmasında ənənəvi jurnalistika yardımcı olmalıdır. Tədbirin davamında çıxış edən natiqlər qeyd ediblər ki, Azərbaycan dilini, onun zənginliyi hər kəs tərəfindən qorunmalıdır. Vurğulanıb ki, Azərbaycan dilinin səlisliyini qorumaq hər bir vətəndaşın borcudur. Cabir Məmmədov, Nailə Məhrəmova, Cəlil Rəcəbli, Səs TV.